اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إمام محمد باقر عليه السلام buyurur, kamillik bütövlükdə üç şeydən ibarətdir. İstəyirsən kamil olasan, üç dənə şərti var. Üç pillədən sonra insan kamil olur. Birincisi at-tafaqquhu fid-din. İnsan dinində fəqih ola, başa düşən ola, bilikli ola, dinin öyrəşə, bura dünyaya nə üçün gəlib onu bilə, harda olduğum bilə və hara getdiyim bilə. Bu karivan gəlib hara gedir. İnsan fəqih sözünün əksi səfihdir, antonimi. Yəni, insan bilikli ola, anlayışlı ola, dinin başa düşə nə içindir? Biz deyirik səfih, yəni biliksiz. Bir adama, əstəğfurullah, bir söz deyirik səfih. Yəni, səfih, yəni biliyi olmayan, anlayışı olmayan. İnsan birinci kamil olmaq istəyir, gələk fiqhi bir, dinində fiqhi bilə. Nə təhcə o risalə məsələlərin, o yox. Ümumiyyətlə, dinin mahiyyətin başa düşə. İkincisi, və təqdirul məişə. Yaşayışın ölçüsün bitsin bilə. Yaşayışın hardan gəldiyini, harda başladığın, necə eləməlidir, həyatının bir proqramı olmalıdır. Yatmağının vaxtı olmalıdır, durmağının vaxtı olmalıdır, işinin vaxtı olmalıdır, yeməyinin vaxtı olmalıdır. Gəlirinə görə çıxarını tənzimləməlidir. Əgər bunu eləməsə zillətə düşəcək, kamillikdən çox uzağa düşəcək. Və üçüncüsü, müsibətlərə səbr etmək kamilliyə çatdırır insanı. Mən bu ikinci mövzuda biraz dayanım. Əzlərim, bu həftə, daha doğrusu bu iki həftə ki, qarşımızdadır, daha Azərbaycanda başlayıb çərşənbələr və Novruz bayramı artıq, mart ayı başlayan kimi bizdə başlayır. Və bir dənə də arada 8 mart var, cəmaatın qəbul etdiyi, həzm etdiyi bir 8 mart var. Üç cür bayram var. Birinci bayram dini bayramdır. Dini bayramımız, ümumi İslami bayramımız iki dənədir. Qurban bayramı, biri də fitr bayramı. Ümumi İslami bayram, əid, iki dənədir. Qurban bayramı, fitr bayramı. İkinci, buna deyirlər ümumi İslami bayramlar. İkinci məzhəbi bayramlar var. Hər bir məzhəbin özünə məxsus bayramları. Məsələn, bizim bayramımız Nimey Şəban, İmam-ı Zamanımızın adı olan günü, Əli Əleyhisselamın adı olan günü, Xanım Zəhranın Mövlud günü. Bunlar bizə məxsusdurlar. Bir bizim böyüklərimizdən biri dünyaya gəlib, onu biz bayram kimi qeyd edirik. Və yaxud da Qədir-i Xum bayramı. Allahın elçisinin, Allahın vəlisinin yer üzərində təyin olunduğu gün. Üçüncü bayramlar var, milli bayramlardır. Milli bayram məzhəbi deyil, milli bayram dini ola bilməz. Dinlə əlaqəsi yoxdur. Məsələn, milli bayram Novruz bayramı. Bu bizim şərq ölkələrinin, deyək ki, Azərbaycanın, İranın, Hindistanın bir hissəsinin, bəzi ölkələrin milli bayramıdır. Daha doğrusu yazın gəlişi, baharı qarşılayırıq. Və yaxud da Hicri Şəmsi ili dəyişilir. Hər tərəf yuxudan oyanır, ölmüş həyat qışda dirilir, yerdən otlar, ələflər, yemək çoxalır belə deyək, bayram eləyirik. Buna deyirlər milli bayramlar. Axı mən dedim, üç cür bayram var. Dini, məzhəbi və bir də milli. Axı bu 8 martı heç birinin içərisində tapmadıq. Nə bizim dini bayramımız deyil, nə məzhəbi bayramımız deyil, nə də milliliyimizdən çox-çox uzaqdır. 8 martda əgər bir dənə qadınların, hüquqların
belediye-i gərb sadranın başdan götürülən günüdür, başların atılan günüdür, onu azadlığı günü kimi qəbul edirsə, amma İslam il boyu qadın üçün özür olmağı, qadının il boyu hədiyə ilə sevindirməyi deyək ki, hüquqların şəriət bizdən tələb eləyir. 8 martda xanımlardan, məscid adından, ruhaniyyət adından, din adından xahiş edirəm, kişiləri o vəziyyətə gətirməsinlər ki, gözləri olmasın 8 martda, hədiyə istəməsinlər. Biz Əli və Fatimə ailəsinin özümüzə örnək götürməliyik. Əgər istəyirsə, həmin günü intiqal eləyin, az qalıb xanım Zəhra Səlamul Əleyhanın Cəmadi Sani ayının 20-sində bu il martın axırlarına düşəcək. Baxıb vaxtında deyərəm, xanım Zəhra Səlamul Əleyhanın anadan olan günü qadınlar bayramıdır. Həmin gün, o günü 8 martı intiqal edək, yavaş-yavaş öz geyimimizi geyinək, rəngimizi dəyişək, əsl müsəlman rənginə çevirilək. Üzr istəyirəm, da bizim 8 martdan işimiz yox, 8 mart xüdafiz. Sonra bu bayram ərəfələrində mən bir nöqtəyə toxundum ki, yaşayışın ölçü bitsin bilmək. Gəlirivə görə çıxarı tənzimləmək, əzlərim. Ümumiləşir Novruz bayramında, maşallah, bazarlar od qiymətinə qalxır və ümumi cəmaat hamısı görür, qonşum nə aldı, getdi birinin stolun üstündə nə gördü, deyir, gərək mənim stolumun üstündə ola. Təəssüf keçliklə, 3 ayın ruzusun bir gecədən ötürü heyf eləmə. İsrafçılıq olur, Allahdan qorx. Əgər gücün çatır, nə yaxşı. Gücün çatmır, özü zillətə salma, nəyə lazım, qonşu nələrdən çıxır. Məsələn, bir dənə misal yadıma düşdü burada, şayət də demişəm bunu, məclisdə yeri gəldi deyirəm. Biharul Ənvar kitabından tez-tez sizə misal çəkirəm. Biharul Ənvar kitabının sahibi Əllamə Məclisi, Molla Əhməd Əllamə Məclisi, Molla Muhammed Baqir Əllamə Məclisi üzr istəyirəm. Onun qardaşı Molla Əhməd Məclisi, bunlar iki qardaş molladılar, alimdilər, bunların atası da ruhani olub. Buyurur, səhv eləməsəm Molla Məqsudəlidir adı. Bir gün uşaqlarına dərs deyir bu, bir gün səfərə çıxmalı olur. Səfərə gedəndə gəlir bir alimin, bir ağanın yanına, deyir mən bir aylıq səfərə çıxıram, uşaqlarımın dərsi yarımçıq qalmasın. Uşaqlarıma bir ay dərsi davam elətdirərsiniz. Uşaqlar 3 gündür bu ustadın yanına dərsə gedirlər, alim balalarıdır. Bu alim çıxardır, 3 dinar pul verir bunlara. Deyir, balalarım, alın xərcləyin, ehtiyacınız olar. Deyir, ağa, atamız evdə yoxdur, bizim icazəmiz anamızın əlindədir. Biz ala bilmərik bu pulu, gedək atamıza, anamızdan icazə alıq. Əgər desə, götürün, sabah verərsiniz. Deyir, yaxşı, icazəsiz olmaz. Gəlirlər analarına, deyirlər, ana, ustad bizə pul vermək istəyir, götürək, götürməyək. Xanım, əhsən belə xanıma. Xanım deyir, balalarım, götürməyin. Niyə? Deyir, atoz gedəndə bir ay bizim xərcliyimizi qoyub. O 3 dinarı gətirəcəksiniz, 3 gün biz artıq xərcləyərik. Mən sizi ki, öyrəşdirmişəm necə yeyib içməyə. 3 gün tikəniz, 3 gün yeməyiz artıq olar. Sonra atoz gələnə qədər o öz nizamımızdan çıxarsınız, mən borca düşərəm, möhtac olaram. Ona görə o qurduğumuz sistemdən çıxmayaq. O 3 dinarı gətirib özümüzə zərbə vurmayaq. Sabah gəlir, ustada təşəkkür edirlər bu balalar ki, anam dedi, buna görə olmaz. Əzlərim, gəlirə görə çıxarı tənzimləmək kamilliyə çatdırır insanı. İnsanın gəliri yoxdur. Bir dənə çərşəmbiyə görə, dini vəzifə deyil. Bir dənə Novruz bayramına görə gedib nisiyə götürüb, gedib özü zillətə salmaq, həddən artıq, neynə bayram elə, eybi yox demirik bayram eləmə. Amma həddində şama ver, şara ver, part-parta ver, mənasız şeylərə ver, gətir özü sal borca, sonra 2 ay, 3 ayda işdə nisiyə ödə, İnsan onda kamillikdən bilirsən nə qədər uzaq düşür, ancaq olur o nisiyənin borcun dalıcı, artıq kamilliyin iyi o insanın burnuna dəyməz. Axı, oxumuşuq, bunu mənbər xatirində oxumamışıq, oxumuşuq ki, ibrət götürək, Əli əleyhissalam, Allahın salavat və salamı olsun ona və balalarına və xanımına,
Hazreti Emir Muhammed Aleyhisselam qasda təklif edir danaətin. Hazret buyurur, bugün pulum yoxdur. Deyir, ya Ali, bugün nisiyə də dözərəm. Deyir, sən dözənə qədər qarnıma deyərəm dözsün. Sən dözənə qədər, sən nisiyə dözənə qədər mən bugün ət yeməyib dözərəm. Amma zillət uzaqdır bizdən. Niyə görə möhtac olum sənə? Qarnım dözər sən dözənə qədər. Əzlərim, 8 Mart'a xərclənən bir gülün buketi olur neçəyə? Hoqqabazların iş bazarı açılır. Gül almalısan. 8 Mart'ı keçdim. Bayaq mövzumuz xurafatdandır. Qəbirlərin üstünə tökülən güllər. Görürəm bir balaca gül dəstəsi alır 20-30 manat pul verir. 50 manat adam var 100 manat birdən-birə qəbrin üstünə gül aparır. Səməni alıb aparır, nələr aparır, şəkər bura aparır, paxlava aparır bu bayramda. Əgər istəyirsən doğrudan da sənin ölü üçün bu bayramda savab olsun, nə qədər verəcəksən o gülə? 10 manat, aşağısını deyirəm, 50 manat, 100 manat. Onu ver balaca bir sumka düzəl, yemək sumkası. Apar o dünyadan gedən atoğun əvəzində, ver bir yoxsul ailəsinə. Adam var, möhtacdılar, çox ehtiyacları var. Yoxsul ailəsinə ver, onları 2 həftə, 3 həftə dolandıracaq, 1 ay ehtiyatla dolanacaqlar onlar. Sənin, onlar nə qədər yeyirsə, sənin atoğunanın ruhu şad olacaq. O gülə ver, qərənfilə ver, qoy ora, sonra apar tökizi birliyə. Mənası ola gərək işin. Ağa atonanın dünyadan gedib istəyirsən, onun üçün ehsan eləyəsən, 4000-5000 verib qara mərmərə, heykələ ucaltma onun qəbri üstündə, dində belə şey yoxdur. İstəyirsən atonanın axirəti abad olsun, balaca bir daş düzəl, qorxma, əgər o yaxşı şəxsiyyətsə, onun daşının balacalığı ilə onun şəxsiyyəti aşağı düşməyəcək. Şəxsiyyətdirsə, o şəxsiyyət elə öz əməlin aparıb. Balaca bir daş qoy yaz üstünə adın, sən o 4000 demirəm, gəl 1000 manat demirəm, 500 manat daşa verəcəksən, ya 1000 manat aşağısı olardı, yəqin ki, daşa verəcəksən, onu ver, 10 dənə fəqir ailəsinə payla, qoy bir ay yesinlər, atoğun anoğun olsun ehsani. Nə vaxt Həzrət Peyğəmbər buyurur, ya Əli, gördün insanlar əməlin kəmiyyətinə baxır, sən keyfiyyətinə bax. Nə vaxt keyfiyyətə baxacaq, hey kəmiyyətə. Nə vaxt Allaha xatir əməl eləyəcəyik, cəmaata xatir riyadan qaçacaq. İşlərimizdə elə olaq, Allaha özümüzü göstərək inşallah. Sonda bir hədis oxuyuram, qalsın qalan sözlərimiz inşallah, bu dərtli yerlərimizdir. Peyğəmbər bir gün getmişdi, Museyciyyə kəndi var Məkkə ətrafında. Bir məscid dikmişlər, Peyğəmbər də çağırmışdılar ora, üzr istəyirəm, Mədinə ətrafında. Dedilər, ya Rasulullah, gəl bu məscidin açılışını elə. Peyğəmbər gəldi o məscidə, daxil oldu, bir iki rəkət namaz qıldı, xeyir, dua verdi. Dedilər, ya Rasulullah, indi bizə möizə deyilə, adam hikmət əhlini görəndə ondan möizə istəyər. Mənə bir möizə elə, bizə bir möizə elə. Peyğəmbər buyurdu, La əxafu aleykum min ba'di minəl faqr. Mən özümdən sonra fəqirlikdən qorxmuram, mənim ümmətim yoxsulluq çəkir. Ya Rasulullah, ümmətin acından qırılır, niyə qorxmursan? Həzrət buyurur, mən bir Quran gətirmişəm, o Qurana əməlləsə də yoxsulluq olmaz. Xums var, zəkat var, borc var, ehsan var, sədəqə var, nələr var, nələr var, ariyə var. Bu dində də iqtisadiyyatını elə nizamlayıb. Qurana mənim ümmətim əməlləsə onların arasında ac tapılmaz. Ac tapılmaz. Qorxduğun nədir, ya Rasulullah? Vələ xafu aleykum min su'it tədbir və qubhət təbzir və qillətil ətibar və kəsrətil iqtirar. Bəlkə qorxuram, mənim ümmətim məndən sonra tədbirinin pisliyindən, müdriyyətin zəifliyindən, hərə tutduğu işdən sui-istifadə etmədən qorxuram. Hər yer xalq arxayın olur, bir iş tapışırır. Həmin tutduğu postdan xəyanət eləyəcək insanlara, sui-istifadə eləyəcək, bundan qorxuram. Doğrudan da bu mövcuddur. Və qubhət təbdir və mənim ümmətim xərcləməyin yolunu bilməyələr. Allah onlara verdiklərin, Allah razı olan yerdə pis xərc eləyəcəklər, Allah razı olan şəkildə xərcləməyəcəklər və möhtac olacaqlar. Diqqət elə, onlar bir gün varı dövləti Allah yolunda verərsən, Allah xoş edər. Onlar bir gün hədərə bir şeyə 1 manat pul verərsən,
Allah'a xoş getməz. Hər şeyə addım atanda Allahın razılığını gözlə. Və qəllətil itibar və qətrətil ixtirar. Etibar yəni ibrət götürmək. İbrət götürməyin az olmağından qorxuram. Qorxacam, qorxuram ki, mənim ümmətim heç nə deyim, ibrət götürməyə. Və qətrətil ixtirar. Bir də məğruruq çox olacaq. Mənəm, mənəmlik, öyünməklər çox olacaq. Bundan qorxur Peyğəmbər, qardaşlar. Qarşıdan gələn bayramımız mübarək olsun inşallah. Amma bir söz deyim, ən gözəl bayram insanın günahı olmadığı gün Əli Əleyhisselam onun, buyurur onun bayramıdır. Allah mən deyirəm, təkcə Noruz bayramı yox. Allah bütün günümüzü bizə bayram eləsin. Onun qarşısında günah etməməklə inşallah. Allah'a and verirəm İzzət-i Cəlal-ı hörmətinə. Günahdan iyrənmək nimətin bizə əta eləsin inşallah. Allah cümənin günündə ölənlərimizə rəhmət eləsin. Dünyadan gedən mümin müminənin ruhun şad eləsin. Cənnətində yer kəramət eləsin. Qalanlarımızı salamət düz yola hidayət eləsin. İşğal altında olan torpaqlarımızı azad eləsin. Əskərlərimizi düşmən gülləsindən hifz eləsin. Allah Teala zamanənin imamının zuhurunu təcil eləsin. Bizləri ağanın yanında, öz yanında, üzyağı bəndələrdən qərar versin. Xanım Zəhranın ehtiramına bacarıb istəyə bilmədiyimiz xeyirləri bizləri nəsib eləsin. Dünyamızı, ahirətimizi abad eləsin. Qəribdə, qürbətdə olanlarımızı qərib İmam Hüseyni, qərib İmam Rızaya bağışlasın. Ruzu çətinliyi çəkənlərə bol ruzu nəsib eləsin. Zindanda olan möminləri tezliyinin azad eləsin. Allah təbarək və təala nə xeyirlidi bizlərə, o xeyirləri bizlərə nəsib eləsin inşallah. Bütün şərlərdən bizləri amanda saxlasın. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh.